İmam Hüseyn əleyhissalamın Muaviyəni çirkin işlərinə görə məzəmmət etməsi. Muaviyə Hücr ibn Ədiq və dostlarını şəhid etdikdən sonra İmam Hüseyn əleyhissalama məktub yazaraq belə dedi: Hücrə, dostlarına və atanın şiələrinə nə etdiyimizi eşitmisənmi? İmam Hüseyn əleyhissalam buyurdu: Xeyr. Muaviyə dedi: Biz onları öldürdük, kəfənlədik və cənazə namazlarını qıldıq. İmam Hüseyn əleyhissalam təbəssüm edərək buyurdu: Ey Muaviyə, qiyamət günü sənin düşmənlərin, səndən şikayət edənlər onlar olacaqlar. Allaha and olsun ki, əgər biz sənin səhabələrini ələ keçirib öldürsəydik, onları nə kəfənləyər, nə də cənazə namazlarını qılardıq. Ey Muaviyə, atama və Haşim oğullarına sataşdığını və onlarda nöqsan axtarmağa çalışdığını eşitdim. Allaha and olsun ki, başqasının kamanına yay taxıb hədəfsiz ox attın. Bu düşmənçiliyini yaxınlarından öyrənmisən. Sən elə əvvəldən iman gətirməyən və hər zaman nifaq edən bir adama Əmr İbni As'a itaət edirsən. O sənin xeyrinə çalışmır. Elə isə özünü düşün. Əgər bunu bacarmırsansa, bu hakimiyyətdən əl çək.